Onları da götürüb sənədləşdirib qeyri qanlı satır. Yaxşı, bu kəndi olsun, köçər tayf olsun. Bu kəndin malqara örüşü əlimizə çıxmasın. Bu da çıxandan sonra ya bizə bir yer versək, köçək gedək, buranı da satsınlar. Yaxşı. Çünki kəndin malqarası yoxsa yaşamağa dəymir. Nə ilə yaşayaq? Kanalımıza müraciət edən Ucar rayon Mirzə Hüseynli kənd sakinləri malqaralarını örüş sahələrinə çıxara bilmir. Səbəb isə Ruslan adlı şəxsin aldığı 1 hektar torpaq sahəsindən əlavə qeyri-qanuni olaraq bu yerləri zəbt etməsidir. Mən özüm Ruslan önə məcbur köçkünəm. Aha. Burada gəlib mən də heyvan otarıram, heyvan saxlayıram. Bu neçə illər torpaq bölgəyə gedəndən sonra buranı kənd üçün istifadəyə verdilər ki, bəs burada heyvan otarmaq olar. Biz keçənləri bilmirdik ki, ümumi örüş xəritədə bura kənd örüşüdür. Ərcənə müraciət elədi ki, buranı bizə ver. Kəndin bələdiyyəsi də bizə məlumat verdi ki, o ümumi kənd örüşü vermək olmaz. Bu il amma qeyri-qanuni olaraq, bu yeri burada böyrümüzə gəlib Ruslan adlı bir vətəndaş var. Hə, Ruslan adlı bir vətəndaş o. Demək o, 1 hektar cəmi aldığı yerdir, kəndin örüşünü də zəbt edir. Əlavə ona da qanun olmuş, bütün mal qoyunu otarır sürüyünə. Deyir, mənim arxamda prokurordur, prokurorun qayıtlanmış. Deyib çağıracaq, çağırmayıb, heç bir nəticəsi yoxdur. Vətəndaşlar bununla bağlı aidiyyatı orqanlara müraciət etsələr də onların şikayətinə baxan yoxdur. İcra başçısına məlumat yazmışıq, ərizə yazıb kənd adına cavab verilmir. Rayonda Ucar Əmlə Komitəsinin sədri Nizami Qasımova müraciət edib bu 200 nəfərə heç bir cavab vermir, heç sayda salmır ki, nə var yox, qeyri-qanuni olaraq sənədləşdirib bu torpaqları satır ona, hər rast keçirib. Hər rast keçirəndə bu 200 təsərrüfat heç birinin xəbəri olmayıb. Bir nəfər paşadadım, gedim, indi harada nəcür keçir bilmirəm, güyə hərrazı paşadadım, hərraş beləmə keçir. Bura bu satdığı yer ümumi əhali üçün malqara düşərgəsi, köçəri tayfa üçün, bunu da sənədləşdirib satır. Bu köçəri tayfa gəlib burada dayanma ixtiyarı da var, istirahat edib yoluna davam eləmək. Onları da götürüb sənədləşdirib qeyri-qanuni satır. Yaxşı, bu kəndi olsun, köçəri tayfa olsun, bu hökumətdə kimi pulu varsa, qanun onun tərəfindədir. Bu kəndin malqara örüşü əlimizə çıxmasın. Bu da çıxandan sonra ya bizə bir yer versək, köçək gedək, buranı da satsınlar. Yaxşı. Çünki kəndin malqarası yoxsa yaşamağa dəymir. Nə ilə yaşayaq? Bizim bu kənd örüşünə dəyməsinlər. Bizim kəndimizin cəmaatının heyvan qarasının çıxmağa bundan başqa yolu yoxdur. Bizim heyvan qaramız ancaq bax burada ot deyir, buradan da bax orada 500 metrədə su mənbəyi var. Gedir heyvan qaramız orada yenədir suyla tələb olur. Bizim daha burada satılandan sonra bizim daha bu boyda kəndi gərək buradan köçürdələr. Bizim bu boyda bu 250 təsərrüfatı buradan götürdülər. Daha bizim daha çıxası, başqa bir gedəsi yerimiz yoxdur daha buradan başqa. Xuarı buradan 300 metrə, 400 metrə xuarı qoruqdur. Ora malqara keçən kimi cərməliyirlər. Bizim bir dənə, bax, burada bir 10 hektar kimi yerimiz var. Bundan başqa bizim örüşümüz yoxdur. Kanalın üstündən yuxarıda olan bizim torpaqların hamısını satıblar. Heyvan da çıxartmağa yerimiz yoxdur. Bir qalıb, bura qalıbdır. Qalıb. Buranı da qoyublar satdığa, satdığa qoyulan, satdığa qoyulub. Satılan satılıb. Qeyri qanunu, cəmaatın örüş yerini sənədləşdirirlər, çörürlər, başqa variantlara sənədləşdirib, satırlar imkanlı adamlara. Kəsifin küsubunda 5 dənə heyvanı var, qalıb orada ağzı bağlı, toğla da aç susuz. Tələbimiz örüş yeri satılmasın. Bizim çıxacağımız yer buranı. Dediyimiz də söz budur ki, heyvan suvarmağa başqa yerimiz yoxdur. Şikayətçilər kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və birinci vice-prezident Mehriban Əliyevə səslənir. Onlar bu işin araşdırılmasını xahiş edir. Xahiş edirik Mehriban xanımdan, İlham Əliyevdən ki, bizə kömək eləsin. Bizim başqa, o bizim məmurlara daha bizə məktub göndərmişik, heç bir cavab da vermirlər bizə. Bir aydan çoxdur, mən Nizami Qasımova məktub göndərmişəm, icra hakimiyyətinə məktub göndərmişəm, hələ mənə bir cavab verən yoxdur. Getmişəm, Göyçay prokurorun yanında olmuşam, Muxtar Eminovun yanında. Deyirəm ki, dedim ki, bəs bizim bu örüşlərimizi satırlar da, sənin qovumun bunu alır. Dedim, mənim adlı qovumum yoxdur.